Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Və salatu və selamu alə eşrafil enbiyai vəl mürsəlin. Nəbiyyina Muhammedin və alə əlihi və sahbihi ecmain. Rabbi şirahli sabri və yassir li emri və ahlul uqdatan min lisani yakkahu qavli. Amma ba'd. Aziz müsəlman qardaşlarım, əvvəlcə hamınızı təqvalı olmağa, Allahdan qorxmağa çağırıram. Yenə də Bəqərə surəsinin təfsiri davam edir. Allah subhanətə alə 120-ci ayədə buyurur ki, وَلَنْ تَرْضَ عَنْكَ الْيَهُودُ وَلَنْ نَسَارَ حَتَّى تَتَّبِعَ مِلَّتَهُمْ قُلْ إِنَّ هُدَى اللَّهِ هُوَ الْهُدَى وَلَئِنِ اتَّبَعْتَ أَهْوَاءَهُمْ بَعْدَ الَّذِي جَاءَكَ مِنَ الْعِلْمِ مَا لَكَ مِنَ اللَّهِ مِنْ وَلِيٍّ وَلَا نَصِيرٍ Sən onların, yəni kitab əhlinin, dininə tabi olmayınca nə Yahudilər, nə də xaçpərəslər səndən razı qalmayacaqlar. De, ancaq Allahın haqq yolu doğru yoldur. Əgər elmdən, yəni vəhidən, sənə gələnlərdən və onların istəklərinə tabi olsan, Allahdan başqa sənə nə bir hami, himayəçi, nə də bir köməkçi olar. Allah subhanahu teala göstərir ki, kitab əhlindən Peyğəmbər s.ə.v-dən heç kəs razı qalmayacaq. Ta o vaxta qədər ki, o, onların dininə tabi olmasın. Və eləcə də əksi, yəni Peyğəmbər s.ə.v onlardan razı qalmayacaq ta o vaxta qədər ki, onlar İslamı qəbul etməsinlər. Nəinki razı qalmayacaq, əgər onlar İslamı qəbul etməsələr, Allah subhanətə alə onları cəhənnəmə atacaqdır. Rasulullah s.ə.v deyir ki, kitab əhlindən elə bir kimsə yoxdur ki, mənim barəmdə eşidib sonra mənə iman gətirməsin və cəhənnəmə düşməsin, cəhənnəm əhlindən olmasın. Elə bir kimsə ola bilməz. Rasulullah s.ə.v barədə eşitsin, onun haqq peyğəmbər olduğunu bilsin, iman gətirməsin və cənnətə düşsün. Elə şey ola bilməz. Bu mütləq cəhənnəmə düşəcəkdir. Allah s.ə.v bu ayədə dedikdə ki, doğru yol, yəni həqiqi yol, İslam dinidir. Allah təala hər dövrdə peyğəmbər göndərdikcə, hər dəfə peyğəmbər göndərdikcə onlara Allaha təslim olmağı, yəni müsəlman olmağı əmr etmişdir. Və hansısa bir tayfa, hansısa bir cəmaat özünə hər hansı bir adı götürürsə, bu demək deyil ki, onlara bu adı Allah vermişdir. Onlar bu adı özləri götürmüşdür. Necə ki, İslamın daxilində neçə-neçə firqələr var ki, özlərinə heç Allah o barədə heç bir dəlil nazil olmadan adlar götürmüş, ləqəblər götürmüşdür. Eləcə də İslamdan əvvəlki millətlər, ümmətlər özlərinə, öz istəklərinə uyğun adlar götürmüşlər. Sonra Allah subhanahu teala deyir, Əlləzina ətəynəhumun kitəbə yətlunəhu haqqə tilavatihi ulaikə yu'minunə bih. O mən yəqfur bihi fə ulaikə humul xasirun. Kitab verdiyimiz kimsələr onu layiqincə oxuyurlar. İçindəki buyruqları yetərincə yerinə yetirirlər. Onlar ona iman gətirirlər. Burada kitab verilmiş kimsələr deyildikdə iki təfsir gəlir. Birinci təfsir, yəni Yahudilər və Nəsranilər, əqiqətən onlar həm öz kitablarını oxuyur, sonra da Allahın Peyğəmbər s.ə.v nazil etdiyi Quranı oxuyur, haqqı başa düşür və ona əməl edirlər. İman gətirirlər. İkinci təfsir gəlir ki, bu kitab verilmiş kimsələr müsəlmanlara aiddir ki, onlar Quran-ı Kərimi oxuyur, onun içindəkilərə iman gətirir. Hər kim onu inkar edərsə, onlar da ziyana uğrayanlardır. Əgər inkar etsə, ziyana uğrayacaq. Burada da ziyan bizim başa düşdüyümüz ziyandan deyil. Yəni, cəhənnəm oduna düşəcəklər artıq kafir kimi Allah subhanahu onları cəhənnəm əhlinin edəcəkdir. Həqiqi ziyana uğramaq deyilə bax budur. Onlar həqiqətən ziyana uğrayacaqlar. Sonra Allah subhanahu teala deyir: "Ya bani İsrail, əzkuru ni'meti əlləti ənəmtu əleykum və ənni fəddəltukum aləl aləmin və ittəqu yevmen lə təczi nəfsun ən nəfsin şeyən və lə yuqbal minha adlun və lə tənfəu şəfaətun və lə hum yunsarun." Bu iki ayəni əvvəlki dərslərdə təfsir etmişdik. Həmin ayələrdir, yenidən Allah subhanahu teala bir daha onların yadına salır. Deyir ki, ey İsrail oğulları, sizə bəxş etdiyim nimətimi
və sizi, yəni əcdadlarınızı, aləmlərdən, o vaxt yaşayan digər ümmətlərdən üstün etdiyini xatırlayın. Və qorxun o gündən ki, o gün heç kəs, heç kəsə fayda verə bilməyəcək. Heç kəsdən, əzabdan xilas olmaq üçün bir fidyə, əvəz qəbul edilməyəcək. Heç kəs Allahın izni olmadan heç bir şəfaət, günahların bağışlanması üçün olan havadarlıq edə bilməyəcək və bununla fayda verməyəcək. Və onlara, yəni günahkarlara, kömək göstərilməyəcəkdir. O gün, bax, o günahkarları bunlar, bu sadaladığım şeylər gözləyir. Sonra Allah Taala deyir ki, وَإِذِ ابْتَلَى إِبْرَاهِيمَ رَبُّهُ بِكَلِمَاتٍ فَأَتَمَّهُنَّ قَالَ إِنِّي جَاعِلُكَ لِلنَّاسِ إِمَامًا قَالَ وَمِنْ ذُرِّيَّتِي قَالَ لَا يَنَالُ عَهْدِي الظَّالِمِينَ Rəbbi İbrahimə bəzi kəlmələrlə Rəbbi İbrahimi bəzi kəlmələrlə sınadığı zaman o, İbrahim Aleyhisselam onları Rəbbinin buyruqlarına tam yerinə yetirdi. O dedi, mən səni insanlara imam edəcəyəm. Allah Subhanahu taala ona buyurur ki, mən səni insanlara imam edəcəyəm. İbrahim Aleyhisselam da deyir ki, nəslindən də imam et. Allah da deyir ki, sənin nəslindən olan zalimlar mənim əhdimə nail olmazlar. İndi gəlin bu ayələri, bu ayəni ətraflı izah edək. Bu ayəni izah etməmişdən əvvəl, öncə İbrahim Aleyhisselam barədə danışaq. İbrahim İbrani dilində həm də ərəb dilində eyni mənanı verən sözdür. Əbun Rahim deməkdir. Rəhmət atası. Yəni rəhmli ata. Əbun və İbrahim, Əbun və Rahim sözündə birləşib İbrahim əmələ gəlib. Və Allah Subhanahu taala həm də peyğəmbər sallallahu əleyhi və səlləm onun barəsində bizə verdiyi xəbərlərə görə İbrahim Aleyhisselam müşrik qövmün arasında yaşayırdı. Tək iman gətirmiş bir kimsə müşrik bir qövmün arasında yaşayırdı. Və Allah Subhanahu taala onu bu sözlərlə imtihana çəkdi. Bu sözlər nədən ibarətdir? Allah Taala deyir ki, bəzi kəlmələrlə onu sınağa çəkdi. Bu sözlərin nə olduğunu alimlər müxtəlif cür izah edir. 4 cür rəy var. Və dördü də İbn Cəlil və Tabari rəhməhullah deyir ki, dördü də səhih rəylərdir. Dördü də səhihdir. Birinci rəy, bu İslamda olan, həm də İbrahim Aleyhisselamın vaxtında, dövründə olan, fitrətdə olan xislətlərdir. Bunlar nədir? Birincisi, xitandır. Yəni, biz ona sünnət deyirik. Oğlan uşağını artıq ətini kəsmək. İkincisi, övrət yerində olan tükləri təmizləmək. Üçüncüsü, qoltuq altı tükləri təmizləmək, dördüncüsü, dırnaqları tutmaq, qısaltmaq və beşincisi, bığları qısaltmaq. Başqa rəvayətlərdə gəlir ki, həmsinin ağzı yaxlamaq, saqqal saxlamaq və s. İkinci rəy, bu kəlmələr hansı kəlmələrdir? Mücahid rahimahullah deyir ki, Allah subhanətə alə İbrahim aleyhissalamı imtihana çəkdikdə dedi ki, mən səni bəzi kəlmələrlə imtihana çəkəcəyəm. Bilirsən mi, bu nədir, bu kəlmələr, hansı kəlmələrdir? İbrahim Aleyhisselam dedi, sən məni insanlar üçün imam edəcəksən. Allah dedi, bəli. Sonra yenə dedi, mənim zürriyyətimdən necə? Onlardan da imam edəcəksən mi? Allah Taala dedi ki, mənim əhdimə zalimlar nail olmayacaq. Sonra yenə İbrahim Aleyhisselam dedi, sən Kəbəni insanlar üçün savab qazanılan bir yer edəcəksən mi? Allah subhanətə alə dedi, bəli. Yəni, İbrahim aleyhissalam soruşdu, əminəmanlı bir yer edəcəksən mi o yeri? Allah taala yenə buyurdu ki, bəli. Sonra İbrahim aleyhissalam dedi, bizim hamımızı sənə təslim olan müsəlman və bizim həmsinin nəslimizdən müsəlmanlar edəcəksən mi? Allah taala dedi, bəli, edəcəyim. Və yenə İbrahim aleyhissalam buyurdu, bizə ibadət etməyi öyrədəcəksən mi? Burada əsasən gedir həcc vaxtı edilən ibadət, mənasik. Onu öyrədəcəksən mi? Bizim tövbələrimizi qəbul edəcəksən mi? Allah subhanətə alə dedi, bəli, qəbul edəcəyim və sizə o ibadəti öyrədəcəyim. Sonra yenə İbrahim aleyhissalam deyir,
bu diyarı, yəni Məkkəni həmnəmallı bir yer edəcəksən, Allah Subhanahu taala deyir, bəli edəcəyəm və nəhayət deyir ki, orada yaşayanları, orada yaşayanlar üçün ruzu nazil edəcəksənmi? Müxtəlif cür meyvələr və s. Sözsüz ki, onlardan iman gətirənləri qəsd edir. Necə ki, indi görəcəksiniz ayələrdə Allah Subhanahu taala onu qəsd edir. Yenə Allah taala buyurur ki, bəli, onlardan iman gətirənlərə ruzu verəcəyəm. Bu da ikinci rəydir. Üçüncü rəy isə İbn Abbas radiyallahu anh rəydir. Deyir ki, bu kəlmələrlə Allah subhanahu ta'ala qəsd edir İbrahim aleyhissalamın öz kafir qövmünü tərk etməsini. Həmçinin onlarla hüccətləşməsini, onlara müxtəlif cür dəlillər gətirməsini. Həmçinin Nəmrud zalim padşaha dəlil gətirib onu susturmasını. Və eləcə də səbr etməsini. Oda atıldıqdan sonra sağ salamat oddan çıxmasını, onları tərk edib hicrət etməsini və qonaqları, yəni mələkləri qəbul etməsini, onlardan müjdə almasını, İshaq və Yaqub əleyhissalamın dünyaya gələcəyi barədə müjdə almasını və oğlunu İsmailı Allah üçün qurban kəsdiyini və bir də Allaha ixlasla, hənif olaraq ibadət etməsini Allah subhanahu ta'ala bu kəlmələrlə qəsd edir. İbrahim aleyhissalam indi gələcək ayədə deyir ki, mən aləmlərin Rəbbinə təslim oldum. Dördüncü rəy isə Həsən-ül Basri rahimahullahın rəyidir. O da deyir ki, burada bu kəlmələrlə Allah subhanahu ta'ala İbrahim aleyhissalamın qövmünü öz üslubu ilə susturmasıdır. Əvvəlcə deyir ki, ulduzları gördükdə, bunlar mənim Rəbbimdir. Sonra ulduzlar itəndə deyir ki, bu nə ilahdır ki, itdi. Ay çıxır, deyir, budur mənim Rəbbim. Ay batdıqdan sonra deyir, bu nə ilahdır ki, batır. Günəş çıxır, deyir, budur mənim Rəbbim, bu böyükdür. Günəş batdıqdan sonra deyir, bu nə ilahdır. Belə ilah var, bu da batdı. Sonra deyir ki, mənim Rəbbim aləmlərin Rəbbidir. Məni yaradan, mənə hidayət verən Allahdır. Bütün bunlar səhih təfsirdir və Allah subhanahu teala dedikdə ki, o Allahın bu buyruqlarını, bu kəlmələri yerinə yetirdi. Yəni, bu deyilənlərin hamısını İbrahim aleyhisselam yerinə yetirdi. Hətta belə bir feil işlədir Allah teala. Fəətəmməhunnə, yəni tamamladı, tamam kəmal yerinə yetirdi. Lazımınca yerinə yetirdi. İbrahim aleyhisselamın barəsində bir neçə ayələrə nəzər salaq. Görək bu peyğəmbər qövmünün arasında necə yaşayırdı, onlarla, onları necə İslam dininə, müsəlman olmağa dəvət edirdi. Allah subhanahu teala buyurur ki, biz daha öncə İbrahimə də doğru yolu nəsib etmişdik. Biz onu buna layiq bilirdik. İbrahim atasına və tayfasına sizin tapınıb durduğunuz bu heykəllər nədir? Dediyi zaman onlar, biz atalarımızı onlara ibadət edən gördük, dedilər. İbrahim, and olsun ki, siz də atalarınız da haqq yoldan açıq aşkar azmısınız, dedi. Onlar, sən bizə ciddi deyirsən, yoxsa zarafat edirsən, dedilər. İbrahim aleyhissalam dedi, xeyr, Rəbbiniz göylərin və yerin Rəbbidir ki, onları yaratmışdır. Mən də buna şahidlik edənlərdənəm. Allaha and olsun ki, siz çıxıb getdikdən sonra bütlərinizə bir hilə quracaqam. Kilir, and içir Allaha ki, sizin bütlərinizə hilə quracaqam. Onlar gedən kimi İbrahim bütləri parça-parça edib, yalnız onların böyüyünü saxladı ki, bəlkə qayıdıb ona baş çəkdilər. Baş çəkdilər, yəni, anlasınlar ki, bu dilsiz, ağılsız bütlər nəinki başqalarını, hətta özlərini belə qorumağa qadir deyillər. Buna görə də onlara ibadət etmək ən böyük günahdır. Onlar qaydan kimi işin nə yerdə olduğunu görüb dedilər. Bunu tanrılarımıza kim edibsə, şübhəsiz ki, zalimlardandır. Müşriklərin bəziləri, İbrahim deyilən bir gəncin onları pislədiyini eşitmişik, dedilər. Qalanları bunların şahidlik edə bilmələri üçün onu tapıb cəmaatın gözü qabağına gətirin, dedilər. Müşriklər İbrahimi tapıb gətirərək, ey İbrahim, tanrılarımızı sən mi bu günə saldın?
deyə soruşdular. İndi baxın, görün, İbrahim aleyhissalam istezə ilə onlara nə cavab verir. İbrahim sındırmadığı iri bütü göstərib, bəlkə onların bu böyüyü bunu etmişdir. Əgər danışa bilirlərsə, özlərindən soruşun deyə cavab verdi. Bunun nəticəsində onlar ağıllarını başlarına yığıb öz-özlərinə müraciətlə görün nə deyirlər. Siz doğrudan da zalimlarsınız. Dilsiz ağılsız, heç özlərini belə qorumağa qadir olmayan bütlərə tapınmaqla özünüz özünüzə zülm edirsiniz. Sonra bu bahisədə aciz qaldıqlarını görüb yenə də öz küfürlərinə başlarında olan əski etiqada, yəni əvvəlki etiqada qayıdaraq İbrahim Aleyhisselamı görün nə deyirlər. Axı sən bilirsən ki, bunlar danışmırlar. İbrahim Aleyhisselam da deyir ki, elə isə Allahı qoyub, sizə heç bir xeyir və zərər verə bilməyən bütlərə mi ibadət edirsiniz? Allahdan başqa ibadət etdiyiniz bütlərə də, sizə də etdiyiniz əməllərin qəbahətini anlamırsınız. Nəmrud və ətrafındakılar öz zəmatına belə dedilər. Əgər tapındıqlarınıza yardım göstərmək, onları xilas etmək üçün bir iş görəcəksinizsə, onu yandırın. Yəni, İbrahim aleyhissalamı yandırın və tanrılarınıza kömək edin. Biz də o ki, İbrahim aleyhissalamı yığdılar, bir sütuna, dirəyə bağladılar, ətrafına da odun yığdılar, hətta hamilə qadınlar belə odun daşıyırdılar ki, onu yandırsınlar. Od qaladılar, elə ki, od yanmağa başladı. Allah subhanətə alə deyir, biz dedik, ey ateş, İbrahimə qarşı sərin və zərərsiz ol. Təfsir alimləri deyir ki, sərin suruq da olub ona əziyyət verə bilərdi. Allah subhanətə alə odur ki, dedi, və zərərsiz ol. Sərin və zərərsiz. Hətta soyuğun belə ona zərər yetirməsin. Onlar İbrahimə qarşı hilə qurmaq istədirlər. Lakin biz onları daha çox ziyana uğratdıq. Biz onu, İbrahimi də, Lutu da Nəmrud tayfasının əhlindən qurtarıb, aləmlər üçün mübarək etdiyimiz, torpağında bəşər övladına bərəkətlər yetirdiyimiz yerə qovuşdurduq. Biz ona, İbrahimi, İshaqı, üstəlik də Yaqubu bəxş edib onların hamısını salih kimi sələr etdik. Biz onları əmrimizlə doğru yola gətirən, insanları doğru yola gətirən imamlar etdik. Biz onları xeyirli işlər görməyi, namaz qılmağı və zəkat verməyi vəhy etdik. Fikir verirsiniz, İsa aleyhissalama da namaz qılmağı əmr etmişdi Allah Taala. Musa aleyhissalama da əmr etmişdi. Adəm aleyhissalama da hamısı, bütün peyğəmbərlər Allahın qarşısında səcdə edib namaz qılırdılar və zəkat verirdilər. Onlar yalnız bizə ibadət edirdilər. Onlar yalnız bizə ibadət edirdilər. Başqa ayədə də Allah Subhanahu taala deyir ki, Məhəmməd sallallahu kitabda İbrahimi də yad et. Həqiqətən o büsbütün doğru danışan kimsə bir peyğəmbər idi. O bir zaman atasına belə demişdi. Fikir verin onun üslubuna. Atası kafir olmağına baxmayaraq onunla necə dəvət edir. Onu necə öz dininə çağırır. Deyir ki, atacan, nə üçün eşitməyən, görməyən və sənə heç bir fayda və zərər verə bilməyən bütlərə ibadət edirsən? Yenə bir daha deyir, atacan, həqiqətən sənə gəlməyən bir elm, yəni peyğəmbərlik mənə gəlmişdir. Ardınca gəl ki, səni doğru bir yola çıxardım. Yenə bir daha ona lütf ilə müraciət edib deyir, atacan, şeytana ibadət etmə. Həqiqətən şeytan Ər-Rəhmana çox asi olmuşdur. Dördüncü dəfə yenə eyni üslubla müraciət edib deyir, atacan, qorxuram ki, tövbə etməsən, Rəhmandan sənə bir əzab toxunsun və beləcə cəhənnəmdə şeytana yoldaş olasan. Atası görür nə deyir? Ey İbrahim, sən mənim tapındığım tanrılardan üzümü çevirirsən. Əgər onlara qarşı pis hərəkətlərinə son qoymasan, səni mütləq daşqalaq edəcəyəm. Yaxud səni təhqir edib adı sözlər deyəcəyəm. Bir müddət məndən uzaq ol, gözlərim səni görməsin. İbrahim isə ona görür nə cavab verir? Aleyhisselam deyir ki, sənə salam olsun. Fikir verin, subhanallah. Bu onu boğur, o isə ona yenə deyir ki, sənə salam olsun. Yəni, Allahın əminəmanlığı sənin üzərinə olsun. Allah özü sənə rəhm etsin. Məndən sənə heç bir pislik gəlməyəcək. Mən Rəbbimdən sənin bağışlanmağını diləyəcəyəm.
O mənə qarşı çox mehribandır, çox lütfkardır, duamı qəbul edər. Mən sizi və sizin Allahdan başqa tapındığınız bütləri tərk edib bir kənara çəkilir və öz Rəbbimə dua ibadət edirəm. Ola bilsin ki, mənim Rəbbimə ibadət etməklə bədbəxt olmayın. Ola bilsin ki, mən Rəbbimə ibadət etməklə bədbəxt olmayın. İbrahim müşrikləri və onların Allahdan başqa tapındıqları bütləri tərk edib getdiyi zaman biz ona oğlu İshak, nəvəsi Yaqubu bəxş etdik və onların hər ikisini peyğəmbər etdik. Onların üçünü də öz mərhəmətimizdən ruzu verib təriflərini dillər əzbəri etdik. İndi baxa görə İbrahim Aleyhisselamın başına sonralar nələr gəlir. İbrahim Aleyhisselam yoldaşı Sara ilə yola düşür və nəhayət gəlib bir məmləkətdən keçirirər. O məmləkətin paşahı öz əl altılarına buyurur ki, harada bir gözəl qadın görsəniz, tutun gətirin yanına. Onu özünə arvad edəcək. Və tərəfdarları da, əl altıları da harada gözəl bir qadın tapırsa, onun yanına gətirir. Və gəlib görürlər ki, İbrahim Aleyhisselamın yanında gözəl bir qadın var. Və onu tutub aparırlar. Tutub aparanda ondan soruşurlar ki, bu sənin nəyindir? İbrahim Aleyhisselam deyir ki, bu mənim bacımdır. Yalan danışır. Bu onun üçüncü yalanı olur. Birinci dəfə o yalan danışır. O vaxt ki, gözünü şəhərdən kənara bayramı qeyd etməyə gedir. İbrahim isə onların batil bayramına şərik olmaq istəmir. Və deyir ki, mən xəstələnmişəm, gedə bilmərəm. İkinci yalan deyir ki, bu bütləri sizin o böyük bütünü sanırır. Və nəhayət bu üçüncü yalan İbrahim Aleyhisselamın yoldaşını götürüb aparan vaxtdan ta özünə qaytarana dək namaz qılıb Allaha dua edir ki, Allah onu qorusun. Onun duasının indi nəticəsinə baxın. Gətirirlər qadını, salırlar padişahın otağına. Padişah hər dəfə ona əl uzadıb, yaxasından tutub özünə tərəf çəkmək istədikdə əlləri quruyur. Üç dəfə bu hal davam edir. Üç dəfə bu hal təkrarlanır və padişah hər dəfə əli quruduqca qadına deyir ki, Allaha dua elə əllərimi açsın, toxunmayacaqam sənə. Və qadın Allaha dua edir, halbuki İbrahim Aleyhisselam dua edir, onun duası qəbul olur. İbrahim Aleyhisselam ona kömək olur. Və padişahın əlləri açılır. Yenə onun üstünə cümur. Üç dəfə bu təkrar olduqdan sonra qəzəblənir, durur ki, qadına bata bilmir, əl vura bilmir. Əl altlarını çağırır, deyir ki, siz mənə, mən demişdim, sizə mənə qadın gətirin. Deməmişdim, mənə şeytan gətirin. Aparın bunu. Aparın, amma onun bu hərəkətinə görə onu mükafatlandıracaqam. Bir dənə də ona kəniz bağışlayır. Kənizin də adı olur Həcər. Və bu Həcərdən İbrahim Aleyhisselamın İsmail adlı oğlu olur. İsmail adlı oğlu olur və bu Saraya pis təsir edir. Qadın qıskanclığı. Qadın qıskanc olur. Qıskanclıq edir ki, onun övladı var, bunun isə, bundan isə övladı olmur. Saranın İshak adlı övladı çox qoca yaşında olur. Hətta mələklər gəlib onu müjdələdikdə gülür ki, bu yaşında mənim övladım mı olacaq? Amma mələklər deyir ki, Allah subhanahu taala istədiyini edir. Lakin Allah hikmət sahibidir. Qadının qıskanclığını gördükdə, ailədə söz-söhbət olmasın deyə və İbrahim Aleyhisselam da birinə görə digərinə pis baxmasın deyə əmr edir ki, Həcəri və onun oğlu İsmailı ondan, yəni Saradan uzaqlaşdırsın. Və Buxari rahimahullah bu hekayəni, bu hadisəni belə gətirir. Peyğəmbər s.ə.v İbn Abbasa rəvayət edib və İbn Abbas da bu rəvayəti özündən sonrakılara çatdırır. Deyir ki, qadınlar ilk dəfə paltarlarına kəmər vurmağı, yəni orta hissəsini yığıb alt hissəsini ətrafa sallamağı İsmailin anasından öyrənmişlər. İsmailin anası da belə edərmiş və İbrahim Aleyhisselam onu götürüb aparır. Aparır və hal-hazırda Kəbə yerləşdiyi yerə bir ağacın yanına qoyub çıxıb gedir zəmzəm olan yerə. Hələ zəmzəm yox idi. Hələ heç Kəbə də münövrəsi qaldırılmamışdı. O yerə qoyub çıxıb gedir və yanlarına da bir qabın içində, bir çuvalın içində su və xurma qoyur.
Çıxıb getdikdə, dönüb getdikdə, Həcər, yəni İsmail anası onun dalınca düşür. Və onu səsləyir, deyir, ey İbrahim, çıxıb gedirsən, bizi burada tərk edirsən, o da ona fikir vermir. Bir neçə dəfə təkrar edir, o ona fikir vermir. Nəhayət, qadın deyir ki, sənə bunu Rəbbin əmr edib. Bizi burada qoyub çıxıb getməyi. Rəbbin mi əmr edib? İbrahim ə.səlam deyir ki, bəli. Onda Həcər deyir ki, elə isə Rəbbim bizi başlı başına buraxmaz. O bizi özü himayə edər. Və İbrahim ə.səlam da rahat çıxıb gedir. Bilir ki, qadının həyat yoldaşı da imanlıdır, Allaha təvəkkül edəndir və Allah subhanahu təala doğrudan da onlara kömək olacaq. Lakin bununla kifayətlənmir. İbrahim ə.səlam elə ki, uzaqlaşır, tam gözdən itir, gəlir dağın yanına satır, artıq onlar görsənmir. Üzünü çevirir təzdən o istiqamətə, Allahın evinə tərəf və dua edib görün nə deyir. Deyir ki, Rabbana inni əskəntu min zurriyyəti biwadin ghayri zi zər'in ində beytikəl muharram Rabbana li yuqimu s-salətə fəcəl əfidədə minən nəsi təhu iləyhim varzukum minə s-təmarat iləlləhum yaşkurun. Ey Rabbimiz, mən əhli əyalımdan bəzisini sənin beytil əramı yaxınlığında əkim bitməz bir vadidə sakin etdim. Onları orada tərk etdim. Ey Rəbbimiz, onlar namaz qılsınlar deyə belə etdim. Elə et ki, insanların bir qismini, qəlbləri onlara meyil etsin. Onlara bu yerin ağızlarını, meyvələrindən ruzi ver ki, şükür edə bilsinlər. Və beləliklə, İbrahim ə.səlam onları orada tərk edib çıxıb gedir. Qadın onlar üçün İbrahim ə.səlamın saxladığı o ehtiyatı tam yeyib, içir, qurtarır. Su da, xurma da bitdikdən sonra artıq nə özü yeməyə bir şey tapır, nə də oğluna verməyə südü olur. Bu vaxt o, ən yaxınlıqda olan Safa dağına gedir, qalxır və baxır, görsün ki, kənardan keçən kimsə varmı onlardan yemək içmək götürsün. Görür, heç kəs yoxdur. Safa dağından düşür və Mərva dağına tərəf gedir. Mərva dağına tərəf getdikdə bir dərə kimi yer olur. Az bir məsafədə. Bu dərəyə düşdükdə İsmailı görmür. Və dərəni qaça-qaça keçir ki, tez çıxsın və İsmailı görsün ki, ona başına bir müsibət, bir iş gəlməsin. Və beləcə o 7 dəfə Səfa və Mərva dağları arasında o yan bu yana qaçır, gedir. Və elə onun bu getməsi də həc və ümrə ziyarətləri vaxtı Səfa və Mərva dağları arasında gedib gəlməyə bir vacib olaraq Allah tərəfindən fərz buyurulur. Bu vaxt o bir səs eşidir. Səs eşidir, öz-özünə deyir ki, sakit ol. Diqqət ver, gör, bu nə səsdir? Və bu diqqət verir, baxıb görür ki, bu bir mələkdir. Bu da Cəbrail ə.səlam olur. Cəbrail ə.səlam uşağın yanında olur, qanadı ilə yerə vurur və yerdən zəmzəm suyu çıxır. Çıxır və axmağa başlayır. Həcərdə gəlir əlləri ilə o suyu dairə bir hovuz şəklində salır. O vaxtdan da elə zəmzəm suyu o cürünə qalır. Və onlar bu sudan içməyə başlayır. Bu vaxt suyu görən quşlar da o yerə axışıb gəlir. Və uzaqdan keçən karvan görür ki, o yerlərdə quşlar var. Və başa düşürlər, quş olan yerdə su da olmalıdır. Bir neçə nəfər göndərirlər ki, gedib baxsınlar. Əgər su varsa, elə oraca da məskunlaşsınlar. Çünki köçəri ərəblər olur, yer axtarırlar ki, su olsun və o su olan yerdə məskunlaşsınlar. Və gəlib nəhayət görürlər ki, doğrudan da o yerdə su var. İzin istəyirlər qadından ki, o sudan bizə də verərsən mi? İzin verir və gedib ailələrini çağırıb gəlib orada məskunlaşırlar. Elə ki, İsmail ə.səlam yetkinlik yaşına gəlib çatır. Yetkinlik yaşına çatdıqda onlar öz qızlarından biri ilə onu evləndirirlər. Bir müddət sonra İbrahim ə.səlam onu ziyarət etməyə gəlir. Və gəlir, görür ki, oğlu evdə yoxdur, ancaq yoldaşıdır. Və gəlib ona soruşur, hal-əhval tutur, əvvəlcə salamlayır, sonra hal-əhval tutur və deyir ki, necə yaşayırsınız? Qadın başlayır şikayətlənməyə. Şikayətlənir ki, onu tapmırıq, bu yoxdur, o yoxdur və s. İbrahim ə.səlam deyir ki, ərin evə gəldikdə mənim ona salamını çatdırarsan. Və deyərsən ki, evin pilləkanını dəyişdirsin. Və çıxıb gedir. Elə ki, İsmail ə.səlam evdə qayıdır,
Yoldaşı ona bu sözləri deyir. İsmail deyir ki, gələn atam idi. Mənə əmr etdi ki, səni boşayın. Və boşayır. Başqa bir qadınla evlənir. Üstündən bir müddət keçir, yenə İbrahim aleyhissalam ziyarət etməyə gəlir. Gəlir bu dəfə qadın tərifləyir. Allaha çoxlu-çoxlu şükürlər edir ki, hər şey tapırıq, əlhəmdülillah. Hər şeyimiz var və İbrahim aleyhissalam deyir ki, o ərin gəldikdə məndən ona salam yetir. Və de ki, evin pilləkanını yaxşı qorusun. Və çıxıb gedir. İsmail evə gəldikdə, yoldaşı ona atasının dediyi sözləri dedikdə, deyir ki, o gələn atam idi və mənə tövsiyə etdi ki, səni qoruyum. Sənin kimi zövcəni qoruyum. Sonra atası bir müddət sonra yenə gəlir və bu dəfə artıq İsmailla görüşür, qucaqlaşır və deyir ki, Allah subhanahu teala mənə əmr edir. Oğlu da deyir ki, Allah sənə nəyə əmr edirsə onu yerinə yetir. Mən də sənə kömək edəcəyəm. Və başlayırlar Allahın evini tikməyə. İndi o aylar gələcək ki, onlar Allahın evini, Kəbənin binövrəsi var idi. O binövrəni qaldırırlar. İndi gördüyümüz Kəbəni tikirlər. Sonra yenə bir müddət keçir. Allah subhanahu teala İbrahim aleyhissalamı bir daha imtihana çəkir. Bu nə imtihanı olur? Allah təala Quran-ı Kərimdə deyir ki, İbrahim müqəddəs torpağa yetişdikdən sonra dua edib, ey Rəbbim, mənə salihlərdən olan bir övlad bəxş et. Biz də ona həlim xasiyyətli bir oğlan uşağı İsmail ilə müjdə verdik. Yəni, İsmail aleyhissalam oldu. Sonra görün nə deyir? Deyir, o yürüb qaçmaq çağına çatdıqda İbrahim aleyhissalam oğluna dedi, oğlum, yuxuda gördüm ki, səni qurban kəsirəm. Yəni, Allah subhanahu teala artıq ona əmr edir ki, ged oğlunu Allah yolunda qurban kəsir. Bax, gör, bu barədə nə deyə bilərsən, nə fikirləşirsən. İsmail aleyhissalam dərhal əmrə tabi olur və görün necə mülayim şəkildə. Deyir ki, atacan, sənə nə əmr olunursa, onu da et. İnşallah mənim səbirlilərdən olduğumu görəcəksən. Onların hər ikisi Allah'a təslim olduğu və İbrahim İsmail'i qurban kəsmək üçün üzü üstə yerə yıxdığı zaman biz ona belə xitab etdik. Ey İbrahim, artıq sən rüyanın, yəni yuxunun düzgünlüyünü Allah tərəfindən olduğunu təsdiq etdin. Sənə yuxuda nə əmr olunmuşdursa, onu yerinə yetirdin. Allah sənə lütf edərək oğlunun yerinə bir qoz kəsməyi buyurur. Biz yaxşı iş görənləri belə mükafatlandırırıq. Şübhəsiz ki, bu açıq aydın bir imtihan idi. Allah subhanahu teala onu imtihana çəkirdi. Sonra İbrahim aleyhissalam barədə Allah subhanahu teala bir neçə ayələrdə onun necə peyğəmbər olduğunu, fəzilətli peyğəmbər olduğunu buyurur və başqalarını Allahın dostu sayır. Onu isə xəlil sayır. Xəlil dostdan da üstün ən sevimli olan bir kimsədir. Allah subhanahu teala deyir ki, vəttəxəzəllahu İbrahimə xəlilə. Allah İbrahimi özünə ən sevimli dost seçdi. Peyğəmbər s.ə.v. də təmənna edir ki, Əbu Bəkri radiyallahu anh, o cürünə özünə dost seçsin. Deyir ki, əgər İbrahimi Allah subhanahu teala özünə ən sevimli dost seçməsəydi, mən Əbu Bəkri özünə ən sevimli dost seçərdim. Bu, onu göstərir ki, ən sevimli dost bircə dənə İbrahim aleyhissalamdır. Ancaq İbrahim aleyhissalam Allahın ən sevimli xəlil, yəni dostudur. Yenə İbrahim aleyhissalam barədə Allah subhanahu teala deyir ki, İnnə İbrahimə ləəvvahun xəlil. İbrahim çox yalvarıb yaxaran, yəni gecə gündüz Allaha yalvarıb yaxaran həlim bir insan idi. Həlim bir adam idi. Başqa bir ayədə deyir ki, İnnə İbrahimə kənə ümmətən qanitən lilləh. Həqiqətən İbrahim Allaha müti, batildən haqqa tapınan bir imam yol göstərən idi. Sonra İbrahim aleyhissalamın fəzilətidir ki, onun oğlu da, nəvəsi də, nəticəsi də peyğəmbər olmuşdur. İshaq oğludur, Yaqub nəvəsidir, Yusuf da nəticəsidir. Həmçinin İsmail oğludur və Məhəmməd s.ə.v. nəticəsidir. Hər iki tərəfdən həm oğlu, həm nəvəsi, həm də nəticəsi peyğəmbər olmuşdur. Bu da onun fəzilətli olmağına dəlildir.
İbrahim aleyhisselam digər əksər peyğəmbərlərdən fərqli olaraq, yəni Musa aleyhisselamdan, İsa aleyhisselamdan, Məhəmməd aleyhisselamdan fərqli olaraq hündür boy idi. Hündür boy. Peyğəmbər aleyhisselam deyir ki, yuxuda iki nəfər, yəni Cəbrail və Mikail aleyhisselam gəlib mənə apardılar, bir neçə mənzərə göstərdilər və sonda bir nəfər göstərdilər və dedilər, bu İbrahim aleyhisselamdır. Mən az qalırdı ki, onun başını görməyin. Boyunun uca olduğundan, çox hündür boy olduğundan az qalırdı ki, onun üzünü görməyin. O cür hündür boy idi. Sonra bir fəziləti də odur ki, Peyğəmbər s.ə.v ona oxşayırdı. Üzdən Rasulullah s.ə.v deyir ki, əgər İbrahim aleyhissalamı təsəvvür etmək istəyirsinizsə, mənə baxın. Əgər İbrahim aleyhissalamı təsəvvür etmək istəyirsinizsə, mənə baxın. Sonra İbrahim aleyhissalamın fəzilətlərindən Allah subhanahu teala ona ölüləri necə diriltdiyini görün, necə göstərir. İbrahim aleyhissalamın imanının artması üçün Allaha yalvarıb deyir ki, mənə ölüləri necə diriltdiyini göstər. Allah təala deyir ki, quşlardan bir neçəsini götür, tikə-tikə doğras onları hərəsini bir dağın başına qoy və çağır. Onlar uçub sənin yanına gələcəklər. Və elə edir, onlar da uçub onun yanına gəlir. Və bu cür Quran-ı Kərimdə İbrahim aleyhissalam haqqında bir çox ayələr var. Onlardan birinə də deyim, bununla da bu Peyğəmbər barəsində çox az xatırladığımız fəzilətləri ilə kifayətlənək. İbrahim aleyhissalam Nəmrudla mübahisə edir. Və Nəmrud deyir ki, sənin Rəbbin nə bacarır? Nə edir? İbrahim aleyhissalam deyir ki, mənim Rəbbim insanları həm dirildir, həm də öldürür. Nəmrud deyir, bax, mən də dirildə bilirəm, öldürə bilirəm. İki nəfəri ölümə məhkum olan adamları çağırtdırır. Birini azad edir, bir gördün ki, onu diri saxladın, öldürmədin. Digərini isə edamı yətdirir, öldürtdürür. Baxmayaraq ki, bu İbrahim aleyhissalamın tələb etdiyinə tam müvafiq deyildi. Yəni, azad etmək, diriltmək demək deyil. Lakin İbrahim aleyhissalam ikinci dəlilini gətirir. İkinci dəlilin qarşısında artıq o aciz qalır və susur. Deyir ki, Rəbbim günəşi məşriqdən çıxarıb məğribdə batırır. Bacarırsan onu məğribdən çıxarıb məşriqdə batır. Və beləliklə o səsini batırır, susur, heç nə deyə bilmir. Allah subhanahu teala İbrahim aleyhissalama deyir ki, mənim əhdimə zalimlər nail olmayacaqlar. Əhd burada nə deməkdir? Təfsir alimləri bunu müxtəlif cür izah ediblər və bu təfsirlərin hamısını. İbn-i Cərir Ət-Tabari rahimahullah deyir ki, səhiddir. Birinci rəy, Qatədə rahimahullah deyir ki, burada zalimlərin nail olmadığı ahirət günü qəsd edilir. Yəni, zalimlər ahirət günündə ona, yəni o imamlığa nail olmayacaqlar. Amma bu dünyada nə qədər zalim imamlar olur? Ahirətdə isə buna nail olmayacaqlar. Qatadə rahimahullah bunu bu cür izah edir. İkinci izah, Əbu'l-Aliyə rahimahullah deyir ki, burada Allahın dini qəsd edilir. Yəni, zalimlar Allahın dininə nail olmayacaqlar. Allahın o şirin olan dininə, həqiqi o imana nail olmayacaqlar. Yəni, onlar zalimlığında da qalacaqlar. İmam olsalar da belə, əmir olsalar da belə. Üçüncüsü, Mücahid rahimahullah deyir ki, zalim imam ola bilməz. Əgər o zalimdirsə, artıq imam deyil. Bu, padişahdır. Padişah. İmam deyil. Həqiqi imam zalim olmaz. Dördüncü təfsir deyir ki, zalıma tabi olunmaz. Yəni, əgər o zalimdirsə, həqiqi İman əhli kimi ona tabi olunmayacaq. Qorxu altında ona tabi olunacaq. Və bu da demək zalimdir. Buna həqiqi tabi olunmayacaq. Məcburiyyət qarşısında ona tabi olunacaqdır və o tabi olanlar da özləri özlüyündə Allaha dua edəcəklər ki, o zalimin ahirətdə cəzasını ver. Bizim haqqımızı ahirətdə ver. Və bu dörd təfsirin dördü də səhih təfsirlərdir, mötəbər təfsirlərdir. Sonra Allah subhanahu teala başqa bir ayədə İzah edir ki, onun, yəni İbrahimin aleyhissalamın nəslindən zalimlər də olacaq. Salihlər də. Çünki İbrahimə Allah
deyir ki, bu ayədə izah eləmir. Allah Subhanahu taala ümumi şəkildə deyir ki, zalimlər buna nail olmayacaq. Amma digər ayədə görün nə deyir? Saffat surəsi 113-cü ayədə. Və min zurriyyətihimə muhsinun və zalimun li nəfsihi. Onun nəslindən, yəni İbrahim əleyhissalamın və İsmailin nəslindən yaxşılıq edənlər də olacaq, zalimlər. Sonra Allah Taala buyurur ki, və iz cəalnəl beytə məsəbətən linnəsi və əmnən və attəxidu min məqami İbrahimə musallə və əhidnə ilə İbrahimə və İsmailə ən təhkərə beytiyə lit-taifinə və l-əkifinə və rükkə'i-sücud. Biz evi, yəni Kəbəni, insanlar üçün savab, ziyarət və əminəmanlıq yeri etdik. İbrahimin durduğu yeri namazgah edin buyurduk. Biz İbrahimə və İsmailə buyurduk ki, evimi təvaf edənlər, etiqafda olanlar, ibadət məqsədi ilə məsciddə qalanlar üçün, rükü və səcdə edənlər üçün hər cür murdar şeylərdən təmizləyin. Allah Subhanahu taala savab deyir. Əlbəttə ki, orada qazanılan savab başqa yerdə ola bilməz. Orada Arafa var. O Arafa ki, orada dua ediləndə o dua rədd edilmir. Orada Müzdəlifə vadisi var. Orada da dua edirsən, o dua qəbul olunur. Orada 100 min savab var. Başqa yerlərdə qılınan savabdan 100 min dəfə artıq savab qazanırsan. Və sair savab qazanmaq üçün müxtəlif cür ibadət növləri var. Və əminəmanlıq dedikdə, əlbəttə ki, tam şəkildə əminəmanlıq qəsd edilmir. Çünki vaxtı ilə oralarda müharibələr də olur. Hətta Allahın evinə qarşı təcavüz edənlər də, həddi aşanlar da olur. Və bu onu göstərir ki, tam şəkildə əminəmanlığı bildirmir. Allah subhanətə alə nisbi şəkildə nə qədər ki orada müsəlmanlar, həqiqi müsəlmanlar yaşayır, Allaha ibadət edir, Allah subhanətə alə onlara o əminəmanlığı nəsib edəcəkdir. Sonra bu ayə ki, Allah taala deyir, İbrahimin məqamından namazgah edin. Bu ayə Ömər ibn Xattab radiyallahu anhın çox istəməyinə görə nazir olur. Ömər ibn Xattab radiyallahu anhın Peyğəmbər s.ə.v ilə bircə Kəbənin ətrafında tavaf edərkən deyir ki, ya Rasulullah, bəlkə məqamı, İbrahimin məqamını namazgah edək. Bu vaxt Allah s.ə.v ayə nazil edir ki, İbrahimin məqamını namazgah edin. Bir çox yerlərdə Ömər ibn Xattab radiyallahu anh Peyğəmbər s.ə.v-dən neysə xahiş edərdi, Allah Taala onun xahişinə uyğun ayə nazil edərdi. Və bu da ayələrdən biridir ki, Allah s.ə.v nazil etdi. Sonra həmçinin bu nə zaman nazil olub? Peyğəmbər s.ə.v Kəbənin yanına gəlib tavaf etdikdə müşriklər qıraqdan baxıb onlara istehza edir. Və deyirlər ki, bunlar xəstədirlər. Yeriyə də bilmirlər. Və Peyğəmbər s.ə.v əmr edir ki, tez-tez yeriyin. Üç dövrəni tez-tez edirlər. Tez-tez yürüyə-yürüyə. Tez-tez yürüyə-yürüyə üç dövrə edir. Yerdə qalan dörd dövrəni də yavaş-yavaş edir. Və müşriklərə göstərirlər ki, onlar xəstə deyildirlər. Və burada məqam deyirdikdə, İbrahim ə.səlamın ayaqlarının izi qəsd edilir. O daş ki, onun üstünə çıxıb evi tikirdi İsmail ə.səlamla bircə. Həmin o daş qəsd edilir. İndiyə qədər də o daş ayaqlarının izi də orada qalmaqdadır. Lakin başqa təfsir gəlir, o da səhih təfsirdir. Deyir ki, məqam bütün həcc mərasimini yerinə yetirilən yerlərdir. Məkkə, Arafa, Müzdəlifə, Mina, hamısı məqam sayılır. Çünki İbrahim ə.səlam ora ayaqları deyib və həcc ziyarətini yerinə yetiribdir. Üçüncü rəy, bu da səhih rəydir. Məqam deyildikdə, Arafa, Müzdəlifə və daş atılan yer qəsd edilir. Bu da səhih rəydir. Bu üç rəyin üçü də səhih rəylərdir. Ayşə radiyallahu anha deyir ki, İbrahimin məqamı tam Kəbəyə bitişi idi. Əlbəttə, Kəbəni tikmək üçün daşı gərək evin yaxınlığına qoyasan ki, qaldırıb o daşları, kərpicləri bir-bir qoyub evi tikəsən. Lakin, nə üçün indi biz onu görürük ki, Kəbədən nə qədər uzaqdadır, aralıqdadır? Ayşə radiyallahu anha deyir ki, su gəlib oranı yuduqda,
o məqam olan yeri apardıqda. Ömər ibn Xattab yenidən onu bərpa etdikdə biraz aralıdan qoymuşdur, bərpa etmişdir. Əbubəkir ona deməmişdir. Necə var Əbubəkirin xilafət dövründə qalmışdır. Amma Ömər ibn Xattab radiyalarının dövründə su gəlib oranı yuduqda artıq biraz arxadan onu yerinə qoymuşdur. Biz həc ziyarətində görürük ki, onun ayaqlarının izləri az-maz görsənir. Halbuki onun ayaqlarının izləri tam şəkildə görsənirdi. Tam şəkildə başın içərisində görsənirdi. Nə üçün o indi biz gördüyümüz şəkildədir? Ona görə ki, sahabə radiyallahu anh deyir ki, bu ayıq kəslərin alına ki, onlar gəlib hər dəfə o məqama əllərini sürtüb, oradan bərəkət diləyirdilər, üzünə sürtürdülər və s. batil əqidələrini edirdilər, o daşdan heç nə qalmadı. Az bir şey, az bir iz, əlhəmdülillah ki, o da qalıb, indi İbrahim əleyhissalamın ayaqlarını görürük. İbrahim əleyhissalamın ayaqlarının orada sabit olmasını Allah subhanahu teala Quran-ı Kerimdə ayə ilə sabit edir. Amma başqa kiminsə haradasa ayağı varsa da, o nə Quran-ı Kerimdə, nə də Peyğəmbər s.ə.v-in hədislərində sabit olmayıbdır. Ayağının izi, əlbəttə ayağının izi qəst edilir. Ayağının özünü demirəm. Sonra tavaf edən hamı başa düşürür ki, tavaf nə deməkdir? Tavaf etmək Kəbənin ətrafında dövrə vurmaqdır. Murdar şeylərdən təmizləmək dedikdə isə Allah subhanahu teala həm mənəvi murdarlığı qəst edir, həm də hissi. Mənəvi, yəni şirkdən, küfürdən, bidətdən və s. Hissi də o natəmiz şeylərdən. Etikaf dedikdə bu da etikaf o deməkdir ki, ibadət məqsədi ilə məsciddə qalırsan. İslamda da etikaf Ramazan ayında olur. Allah xatirinə Ramazan ayında məsciddə qalıb ancaq ibadətlə məşğul olursan. Allah Subhanahu taala İbrahim əleyhissalamın bu duasını qəbul edir. İbrahim əleyhissalam əllərini açıb dua edir. Deyir ki: "Qul İbrahim, Rabbi cəl həzə bələdən əminən varzuq əhləhu minə səmərat men əmənə minhum billahi vel yevmil axir." Qal və men kəfərə fəumətəhu qəlilən thumma tarru ilə azabin nari və bi'sel məsir. İbrahim əleyhissalam dua edib dedi: "Ey Rəbbim, buranı əmin əman bir diyar et. Onun əhalisinə, onlardan Allaha və axirət gününə iman gətirənlərə məhsullardan, meyvələrdən ruzilər ver." O dedi: "Küfr edən hər kəsə mən bir qədər dünya həyatından zövq almağa izin verərəm. Sonra isə onu cəhənnəm əzabına girməyə vadar edərəm. Ora nə pis dönüş yeridir." Bu Peyğəmbər əleyhissalam Məkkə üçün dua edir. Və Məhəmməd s.ə.v. də onun duasına uyğun şəkildə Mədinə üçün dua edir. Dua edir ki, Allahım Mədinə şəhərini də bərəkətli et. Və Əbu Zər radiyallahu anhu Peyğəmbər s.ə.v. sual verir. Deyir ki, ey Rasulullah, ya Rasulullah, yeryüzündə tikilən ilk məscid hansıdır? Rasulullah s.ə.v. deyir ki, Allahın evi Beytül Haram, yəni Kəbə. Sonra hansıdır? Bir sonra da Beytül Məqdis, Qüds məscidi, Qüds-dəki məscid. Əbu Zər radiyallahu anh deyir ki, onunla Qüds arasında neçə il fərq var? Yəni, neçə ildən sonra Beytül Məqdis tikilir? Rasulullah s.ə.v. deyir ki, 40 il. Yəni, Kəbəni tikdikdən sonra İbrahim əleyhissalam, oğlu İsmailla, 40 il keçdikdən sonra oğlu İshaqla Beytül Məqdis tikir. Və əlbəttə Kəbənin, bayaq dedim, yalnız bir növrəsi var idi. Allah subhanahu teala da odur ki, deyir ki, وَيَرْفَى إِبْرَاهِيمُ الْقَوَائِدَ مِنَ الْبَيْتِ وَإِسْمَائِلُ رَبَّنَا تَقَبَّلْ مِنَّا إِنَّكَ أَنْتَ السَّمِيعُ الْعَلِيمُ. İbrahim və İsmail Kəbənin bir növrəsini qaldıraraq dua etdilər. Qaldıraraq, yəni qaldırıb tikib qurtardılar və tavaf etdilər. İşi başlayandan ta tavafı bitirənə qədər bu duanı etdilər. Ey Rəbbimiz, bu əməli bizdən qəbul et. Həqiqətən sən eşidən və bilənsən. Həmsinin dalınca dua edib deyirlər: "Rabbənə və cəlnə muslimeyn ləkə və min zürriyyətinə ümmətən muslimətən ləkə və ərinə mənəsikənə və tub aleynə innəkə əntə təvvəb rəhim."
Ey Rəbbimiz, bizi sənə təslim olan müsəlman, nəslimizdən də sənə təslim olan müsəlmanlar et. Yəni, müsəlman bir ümmət et. Bizə ibadət qaydalarını göstər və bizim tövbələrimizi qəbul et. Həqiqətən sən tövbələri qəbul edənsən, rəhimlisən. Bununla da kifayətlənmirlər. Hər ikisi yenə dua edir, deyir, Rabbənə və əsfihim rasulən minhum yətlu aleyhim əyətikə və yəalləmumul kitəbə vəl-hikmətə və yüzəkkihim innəkə əntəl əzizun həkim. Ey Rəbbimiz, onların içərisindən özlərinə elə bir elçi göndər ki, onlara sənin ayələrini oxusun, onlara kitabı və hikməti öyrətsin və onları pis əməllərdən təmizləsin. Həqiqətən sən qüdrətlisən, müdriksən. İbrahim əleyhissalam və onun oğlu İsmail əleyhissalam bu cür gözəl ibadət edir. Kəbənin ətrafında təvaf edir. Və bu cür gözəl iş görür. Kəbənin bünövrəsini qaldırır. Amma bununla belə qəlbləri qorxu içindədir ki, birdən Allah onlardan bu əməli qəbul etməz. Dua edib deyirlər ki, ey Rəbbimiz, bu əməli bizdən qəbul et. Halbuki indi bəzi müsəlmanlar elə arxain ibadət edir ki, sanki kimsə bunlara zamin durub, hər ibadətiniz qəbul olacaq. Arxain olur. Bu peyğəmbərlər Allahdan qorxurdular ki, bizdən onların ibadəti qəbul olunmaz. Və İbrahim əleyhissalam o evi tikdikdə ona oğlu kömək edir, daşları ona verir ki, Kəbənin bünövrəsini qursunlar. Və Kəbənin bünövrəsi onun dövründə indiki gördüyümüz Kəbədən bir az artıq olur. 10 dirsək artıq olur. Və bu 10 dirsək artıq sonradan müşriklər tərəfindən tikiləndə qısaldılar. Və indi gördüyümüz o ayvari, ayfara şəklində olan yer İsmailın otağı olur. Yəni Kəbə ora qədər uzunluğunda olur. Sonra müşriklər onu Kəbəni dağıdıb yenidən tikdikdə qısa şəkildə tikirlər. Və Ayşə radiyallahu anh soruşur Peyğəmbər s.ə.v-dən ki, Kəbə belə idi, İbrahim aleyhissalamın tikdiyi Kəbə budur, bir xeyr, o ta həmin o yerə qədər idi. Ayşə radiyallahu anh deyir ki, bəs indi onu o yerə qədər uzatmaq olmazmı? Peyğəmbər s.ə.v deyir ki, əgər mənim imkanım olsaydı, mən onu uzadardım. İmkan dedikdə bu həm müşriklərin qəzəblənib onlara qarşı çıxmamasını qəst edir. Həm də onu tikməyə həqiqi imkanı, o pulu və köməyi qəst edir. Peyğəmbər s.ə.v ona toxunmur. Əbu Bəkr ona toxunmur. Ömər ona toxunmur. Osman ona toxunmur. Əli ona toxunmur. Radiyallahu anhum. Ona kim toxunur? Kim onu həmin əvvəlki vəziyyətinə gətirir? Abdullah ibn-i Zübeyir. Radiyallahu anhum. Abdullah ibn-i Zübeyir də ona toxunmamışdan əvvəl cəmaati yığır və soruşur. İstəyirsinizmi? Yenidən Kəbəni həmin vəziyyətinə qaytaraq. Artıq biz heç nədən qorxmuruq. Qüvvə bizim əlimizdədir, imkan da bizim əlimizdədir. Və biz bunu artıra bilərik. Peyğəmbər s.ə.v. də belə demişdir ki, imkanım olsaydı, onu artırardım. Və cəmaat da razılaşır. Cəmaatın arasından bir nəfər qalxıb bir daşı uçurdur və digərləri deyir ki, 3 gün gözləyək, əgər o daşı uçurdanın başına bir müsibət gəlməsə, onda Kəbəni uçurdub yenidən İbrahim əleyhissalamın vaxtındakı kimi tikərik. O dövrdə olduğu kimi tikərik. Elə deyirlər, 3 gün keçdikdən sonra yenidən onu o cür bərpa edirlər və 2 qapı qoyurlar. Girəcək və çıxacaq qapı. O vaxta qədər ki, Abdullah ibn Zübeyr orada Məkkədə imam olur, yəni xilafətin başında olur, bu beləcə də davam edir. Elə ki, Abdülməlik ibn Mərvan Həccəcə əmr edir ki, get, onu cəzalandır. Həccəz də zalim Allahın onu cəzalandırması labuddur. Yüzlərlə, minlərlə tabiin qırır və sahabə də başda olmaqla Abdullah ibn Zübeyri öldürüb çarmıxa çəkir. Təsəvvür edirsiniz bu zalimin hərəkətinə. Yəni, bunu etməsi onun Allah xatirinə idi. Lə iləhə illallah kəlməsini uzatmaq üçün mü belə edirdi? Yoxsa hakimiyyət uğrunda xavariclər kimi Abdullah ibn Zübeyrə qarşı çıxırdı. Bunu bir dənə Allah bilir. Həqiqəti bir Allah bilir. O zalim necə onu, Həsən el-Basrini, Şabini və s. o cür insanları məhv etdi, öldürdü. Və hətta Abdülməlik ibn Mərvan onun barəsində belə söz deyir. İnnə ləsnə min fəltəx ibn Zübeyr
bir şey. Biz bu boşboğaz, yaramaz insanın dediklərinə qulaq asan deyilik. Gör kimi adlandırır. Gör kimi Abdullah ibn Zübeyr radiyallahu anh. O sahabə ki, uşaq vaxtı atasının arxasında bağlı vəziyyətdə döyüşlərdə atası ilə birgə iştirak edirdi. Allah yolunda vuruşurdu. O cür sahabəni, o cür sahabəni öldürməyə onun əli necə gəldi? Sonra İbrahim əleyhissalam burada dua edir, deyir ki, zürriyyətimdən, yəni nəslimdən də müsəlmanlar idi. Həqiqətən onun elə bütün nəsli bəziləri istisna olmaqla nəinki müsəlman, peyğəmbərlər olub. Elə bir peyğəmbər olubmu ki, oğlu da peyğəmbər olsun. İbrahim əleyhissalam. Oğlu da, nəvəsi də, nəticəsi də. Və bizə ibadət edəcəyimiz yerləri, qaydaları göstərdikdə burada həcc qəsd edilir. Həcc ziyarəti qəsd edilir. Əli radiyallahu anh deyir ki, elə ki İbrahim əleyhissalam Kəbənin bünövrəsini qaldırdı, tam şəkildə onu tikdi, dedi ki, ey Rəbbim, mən artıq işimi bitirdim. İndi bizə ibadət edəcəyimiz o qaydaları öyrət, ibadət qaydalarını. Allah subhanətə alə ona həcc etməyi öyrətdi. Və həcc etməyi də Allah subhanətə alə özü ona öyrətmədi. Necə ki, Məhəmməd s.ə.və namaz qılmağı Cəbrail əleyhissalam gəlib öyrətdi, eləcə də İbrahim əleyhissalama Cəbrail əleyhissalam gəlib həcc ziyarətini öyrətdi. Onunla bərabər həcc ziyarəti etdi. Cəbrail əleyhissalam onunla bərabər həcc ziyarətini yerinə yetirdi. İndi etdiyimiz hər bir ziyarət, həcc ziyarətində olan ibadət qaydalarını ona göstərdi. Abu Tufeyl gəlib İbn Abbas radiyallahu anhına deyir ki, sənin qövmün iddia edir ki, Peyğəmbər s.ə.v Kəbənin ətrafında dəvənin üzərində əyləşmiş bir vəziyyətdə tavaf etdi. Və bu da sünnətdir. Yəni, bu cür eləmək bəyənilir minik üzərində. İbn Abbas yalan deyir ki, onlar həm doğru danışdılar, həm də yalan. Doğru danışdılar ona görə ki, Peyğəmbər s.ə.v doğrudan da dəvənin üzərində Kəbəni tavaf etdi. Yalan danışdılar ona görə ki, bu sünnət deyil. Sünnət olur ki, yeriyə-yeriyə ayaq üstə Kəbəni tavaf edəsən. Sonra həmsinin bu ona görə etmirdi ki, insanlar ona əl toxundurmasın, ona yaxınlaşa bilməsin. Əksinə, Peyğəmbər s.ə.v onları yaxşı görsün deyə, onları yaxşı eşitsin deyə dəvənin üstündə Kəbəni tavaf etdi. Yenə Abu Tufeyl soruşur, deyir ki, sənin qövmün iddia edir ki, Peyğəmbər s.ə.v Kəbənin ətrafına qaça-qaça tavaf etdi. Yəni, üç əvvəlki dövrələri tez-tez etdi. Və bu da sünnətdir. Yenə İbrahim Rəziyallahu anh deyir ki, onlar həm doğru danışdılar, həm də yalan. Onu etdi, amma bu sünnət deyil. Subhanallah. Bunun sünnət deyənlərə rəddir, asıq aydın. İbn Abbas Rəziyallahu anh deyir ki, bu sünnət deyil ki, üç dövrəni tez-tez edəsən. Etmək istəyirsənsə et, amma demə ki, sünnətdir. Çünki İbn Abbas Rəziyallahu anh bunu inkar etdi. Peyğəmbər s.ə.v də niyə belə edəcəyini görür, necə izah edir? Deyir ki, müşriklər qıraqdan baxıb, deyirdilər ki, bunlar qurda bənzər insanlardır, qurd kimi sürünə-sürünə, yəni yavaş-yavaş ölü-ölə Kəbənin ətrafında fırlanırlar. Peyğəmbər s.ə.v də onların dediyini duydu və sahabələr dedi ki, tez-tez gedin. Onlara göstərin ki, biz sağlamıq. Və üçüncü, yenə Abu Tufeyl deyir ki, sənin qövmün iddia edir ki, Peyğəmbər s.ə.v Səfa və Mərva dağları arasında səy etdi və bu da sünnətdir. İbn Abbas deyir ki, onlar doğru deyirlər. Vəssalam. Yəni, həm Səfa və Mərva arasında səy etdi, həm də bunu etmək sünnətdir. Lakin burada bir məsələ ortalığa çıxır. Sünnətdir, o sünnətdən deyil ki, etməsən də olar. Bu, vacib deməkdir. Çünki Peyğəmbər s.ə.v sünnəsi deyildikdə İbn Abbas və s. sahabələr sünnə sözünü dedikdə vacibi qəsd edirlər. Sünnənin etməsən də olar deyə istilahı sonradan fiqh alimləri tərəfindən meydana çıxıb. Sünnə vacib deməkdir. Və etməsən də olar istilahı yaxşı olardı ki, fiqh alimləri, necə Albani Rahimahullah deyir, deyir, əgər qaydaları qoymaq mənim əlimdə olsaydı, mən o sünnə sözünü tatavvu sözü ilə əvəz edəyərdim.
Çünki Peyğəmbər s.ə.və gəlib sahabə soruşduqda ki, bu 5 namazdan başqa ayrı mənə nə isə vacib buyurulub, Rasulullah s.ə.və deyir, xeyr, illə ən tətavvə. Ancaq tətavvudan başqa. Tətavvü yəni əlavə, istəsən eləyə bilərsən, istəməsən eləmə. Bax, elə o sünnəyə gərək biz tətavvü deyək. Sonra İbn Abbas radiyallahu anhına izah edir və göstərir ki, İbrahim aleyhisselam da bunu etmişdir. Səfa və Mərva dağları arasında gedərkən şeytan onun ha keçməyə çalışırdısa İbrahim aleyhisselam onu keçirdi. Və beləliklə hər dəfə o yan bu yana getdikdə bu iki dağın arasında İbrahim aleyhisselam şeytanı keçdi. Sonra taş atılan yerə gəldikdə, əvvəl böyük, sonra orta, sonra kiçik taş atılan yerə gəldikdə şeytan onun yanına gəlib vəsvəsə edir. İbrahim aleyhisselam onu 7 daşla daşlayır, daşqalaq edir, qovur. Və bu da bu vaxtdan həc ziyarət edənlər üçün vacib bir əməl kimi qalmışdır, buyurulmuşdur. Sonra İbrahim aleyhisselam gedir Minaya, ondan sonra Arafaya, ondan sonra da Müzdəlifəyə. Bu yerlərdə qalır və çoxlu-çoxlu Allaha dualar edir. Və bu da həc ziyarətidir ki, Peyğəmbər s.ə.v. bunu bizə İbrahim aleyhisselamdan qalan bir vacib əməl kimi öyrətmişdir. Və İbn Abbas radiyallahu anhə Abu Tufeylə deyir, bilirsənmi nə üçün Arafa adlandırılmışdır? O da deyir, xeyr, bilmirəm. Deyir ki, çünki İbrahim aleyhisselam belə əmr edildikdə İbrahim aleyhisselama. Cəbrail aleyhisselam gəlir, deyir ki, ona həl Arafdə başa düşdün, Arafdə başa düşdün deməkdir. Başa düşdün mü? Bu cür soruşur və o vaxtdan da elə bu Arafa adlanır. Sonra deyir ki, İbrahim aleyhisselam Allahın qarşısında hazır, müntəzir olduğunu bildirərək bütün insanları oraya həcc ziyarətinə çağırır. Tövbə etməkdir ki, bu barədə dəfələrlə danışmışıq. Tövbənin şərtləri var ki, bu şərtlərlə Allah subhanahu taala tövbəni qəbul edir. Bu da 5-dir, İbn Hüseyin rahimahullah deyir. Birincisi, tövbə Allah üçün olmalıdır, ixlasla. İkincisi, etdiyin hər hansı bir əmələ görə peşman olmalısan. Bu tövbə o tövbəyə aid deyil. Çünki İbrahim aleyhisselam burada pis bir iş görməmişdir ki, əməlinə görə peşman olsun. Üçüncüsü, niyyət etməlisən ki, bir daha o pis əmələ qayıtmayacaqsan. Dördüncüsü, qayıtmayasan və nəhayət beşincisi, tövbənin qəbul etdiyi, olunduğu vaxt bunu etməlisən. Tövbə də hər zaman qəbul olunur, iki vaxtdan başqa. Bir ruh, can boğaza yetişdikdə, bir də qiyamət günü günəş məğribdən çıxıb məşriqdə batdıqda. Bu qədər bugünkü dərs kifayətdir. İnşallah gələn dəfə yenə Bəqərə surəsinin təfsirini davam edərik. Subhanakallahumma və bihamdik, təşəbbənlə ilə əlləni təstəxfiruqa və atubu iləyik.